Əziz xanımlar, podiuma çox gözəl dəstlər daxil oldu. Bilirəm, hər birinizin bəyənəcəyi gözəl bir üçlü dəstlərdir. Belə bir gözəllik gəldi, pambıq dəstlər. Belə bir Marskoy Marina Yachting üslubunda klassika, gözəl bir dəstdir. 42-dən 50-yə qədər ölçüləridir. Dəstimizə belə bir dekor detay əlavə olunub. Belə bir Royal Crown düymələrdir. İstəyirəm içinə baxaq. Görək ki, içində nə var. İçində də baxın, belə qolundan göründüyü kimi belə bir içində Marskoy əla dəstdir xanımlar. 42-50 ölçü aralığında. Qiyməti 200 manatdır. Və belə bir gözəllik butikimizin sevilən dəstidir, bestseller. Artıq üçüncü dəfədir ki, butikə daxil olur bu gözəl dəstimiz. Ağ-qara mirvari dekorlarla düymə köynəyi formasında yaxadı. İçində gördüyünüz kimi koftası da var əlavə. Şalvarı full klassik şalvardır. 42-dən 50-yə qədər ölçülərlə qiyməti 170 manatdır. Və bu gözəlliyə də baxın. Bu da butikimizin sevilənidir. Leopard printdə gözəl bir dəstdir. Qızılı belə bir düymələrlə. Çox zövqlü bir dəstdir. Burada belə bir leopard işləməsi var. İçində də belə bir leopard printdə koftası var. Çox gözəl bir dəstdir. Zəngin, elegant. Şalvarı necədir? Şalvarı da klassik. Polo klassik, bel rezin, real cibli. 42-dən 50-yə qədər ölçülərdir. 180 manat qiymətidir. Gözəlliklərlə aşıb-daşırıq, hər birinizin yolunu gözləyirik.